müasir dövrün əsas problemlərindən biri. İmplant haqqında yanlışlarla biri budur ki, implant çəniyə zərərlidir. Bəs yaxşı, bunun üçün biz nə etməliyik? İmplant kimlərə tətbiq olunur? Mütəxəssisdən vacib mesaj. Dişlər kimi implantlar da vaxtı-vaxtına qulluq olunmalıdır, əks halda implantın itirilməsinə səbəb ola bilər. Dişlərin çürüməsinə hansı amillər səbəb olur? Xəstəliklərin həyatınızı zəhərləməsinə icazə verməyin.